Hər vaxtınız xeyirli olsun, hər birinizi kanalımda xoş gördük. Demək olar ki, bütün xanımlarımız pomidor, badımcan, biber dolmasının bişirilmə qaydasını bilir və mən də bu milli xörəyimiz kanalımdan əksik olsun istəmədim. İlk öncə biberləri təmizləyirəm. Mən baş hissələrindən kəsirəm və tam ayırmıram. Qapaqları üstündə bitişik qalsın istəyirəm biberlərin özünə. İçlərini çıxardıram, təmizləyib qoyuram bir kənara. Badımcanlar qabıqlı da bişirmək olar, qabığını tam soymaq da olar və ya bu cür yarı qabığı soyulmuş, yarı qabıqlı da bişirmək olar. Bu cür məncə daha gözəl olur. Ortasından çərtirəm, siz baş hissədən içini də çıxarda bilərsiniz və tumlu yerlərini çıxardıram. Çox içini oyub çıxardıb, çox nazik saxlamıram divarlarını, onda məncə dadsız olur badımcan, ona görə bir qədər tumlu yerini çıxartdıqdan sonra ətli yerinə dəymirəm. Badımcanları bu cür hamısını təmizlədikdən sonra yaxşıca duzlayıram. Qoyuram yarım saat 40 dəqiqə duzlu halda qalsın ki, acı suyu çıxsın. Duzlu suyunu sıxıb, təmiz yuyub, tavada o yüz bu yüz bir qədər rəngi dönənə qədər qızardıram. Çox qızartmaq olmaz. Və pomidorları da yenə qapaq hissələrinə ayrılmayacaq şəkildə kəsirəm. İçlərini çay qaşığı vasitəsilə çıxardıram. Sulu qalmasın içləri. Badımcanları tam o yüz bu yüz qızartdıqdan sonra qoyuram bir kənara. Pomidorun çıxardığım içində saxlayıram. Ətin üzərinə əlavə edirəm. Əti, çəkilmiş əti bir qədər qovrulduqdan sonra soğanını əlavə edirəm xırda doğranmış. Bir qədər bunlar da qovrulduqdan sonra pomidoru suyla birlikdə əlavə edib pomidorun içini suyu çəkinənə qədər qovurmaq lazımdır. Suyu tam çəkinəndə mən yaşıl və bənövşəyi rəngdə reyhan əlavə etdim. Zövqə görə duz əlavə etməyi də unutmayaq. Göyərti reyhan sevmirsinizsə, digər göyərtilərdən də keşniş suyu da əlavə edə bilərsiniz. Mən həmişə 3 bacı dolmasını reyhan ilə edirəm və mən ətini çox qızardıb qurutmuram. Bir qədər bu cür saxlayıram. Mənim ağız dadıma görə bu cür daha dadlı alınır. Bəzi bölgələr var ki, 3 bacı dolmasının içliyini düyü ilə hazırlayırlar. Kələm dolması, yarpaq dolması kimi və qovurmurlar. Hər ikisi dadlıdır deyərdim. Həm o cür sevirəm, həm də bu cür sevirəm. Biberlərin və pomidorlarının içlərini, qapaq hissələrini duzlayırıq. Badımcanı duzda saxladığımız üçün duzlamırıq. Ehtiyacı yoxdur. İçlərini doldururuq qiyməklə və qazana yığıb göndərirəm bişməyə. Suyu çəkilib yağa düşənə qədər bişirmək lazımdır. Mən həmişə alt hissəyə badımcan və biberləri, pomidorları isə bunların üzərindən düzürəm. Çünki pomidorlar tez pişib əzilə bilirlər. Altda qalıb daha da tez pişib, çox da əzilməsinlər. Sonadək izlədiyiniz üçün hər birinizə təşəkkürümü bildirirəm. Bəyənməyi, paylaşmağı unutmayaq xanımlar.